Salam hər kəsə. Keçən videoda Məhəmməd Hadi küçəsi ilə hərəkət eləyirdim. Yəni Xalqlar Dostluğu metrosundan Üzəhmətli metrosu istiqamətinə. İndi qaldığımız yerdən davam edirik. Buradan keçəcəyik Ukrayna dairəsi deyirlər də, yəni Həzzasonov istiqamətinə. Oradan mən düşəcəm 8 Noyabr prospektinə, keçmiş Fəhlə prospekti. Nargilənin yanı ilə Üzü şəhərə, Ağşəhərə tərəf gedəcəm. Bu gün inşallah Səmralla görüşəcəyik. Elə dedim, hazır bu yolu getmişken o videonu da çekeyim. Səmralla da bir videomuz olacaq. Səmral deməli Instagramda səhifəyə yazmışdı. Oradan tanışdığımız oldu. Özünə moto almaq istəyirdi. Həm işləmək üçün, həm dərsə falan gedib gəlmək üçün. Bir müəyyən qədər köməkliyi göstərməyə çalışdım mən də ona. Təzə başlayıb moto sürməyə maşallah çox yaxşı sürür. Mənim motomu da sürdü birinci dəfədən. Çox belə yaxşı, necə deyərlər, sürməyi bacardı yəni həqiqətən də. İndi deməli yola fokuslanaq biraz. Gördüyünüz kimi Xalqlar Dostluğu metrosundan Əhmədli istiqamətinə gedəndə düz davam etmək olmur. Orada giriş qadağan da nişanı var. Həmin hissəyə yalnız və yalnız avtobuslar daxil ola bilər metronun qarşısına. Biz ona görə sağ hissəyə keçməli oluruq. Sağ hissə ilə gəlirik. Deməli bir dənə svetoforu keçirik. Burada ikinci svetofor var. Sonradan quraşdırılıb bu hissədə. Həyətdən çıxanlar üçün, bu məhəllələrdən çıxanlar üçün, həm də piyadalar üçün nəzərdə tutulub əsasən. Mənə elə də mənalı gəlmir. Biraz mənasız svetofordur sözün açığı. Yəni lazımsız bir şeydir. Çünki YDM-in içindən daxil olub fırlanıb buradan yenə də çıxırlar. Yəni qırmızı işığı gözləməyə ehtiyac olmur. Bəzən mən də bəzən mən də edirəm elə YDM-in içində daxil olub bu pis tərəfdən çıxıram. Yəni mənasız bir şeydir. Ukrayna dairəsinə daxil olanda deməli yola baxırıq. Boşdur. Bu dairə çox pis dairədir. Mənim bir dənə videom var elə paylaşmışam. Burada qəza anıydı. Yəni az qalsın dəyəcəydim maşına. Gözləməyib çıxırdı yola. Piyadalar da başa düşmək olmur. Bilmirsən yolu keçmək istəyir yoxsa Səkidən eləcə yola çıxır. Yəni bu istiqamətlərdə əsas diqqət eləməli olduğumuz birinci məsələ dairəyə daxil olanda, bir də dairədən çıxanda fikir verməkdir yola. Mən birinci çıxışdan çıxdığım üçün bu görürsüz, yəni elə bundan danışacaqdım, geriyə dönmə məsələsindən danışacaqdım ki, burada geriyə dönmə yerləri həddindən artıq çoxdur. Bir dənə bu hissədə, yuxarı hissədədir. Keçən dəfə mən gələndə gördüm, orada qəza da baş vermişdi. Bir dənə gördüyünüz kimi bu hissədir. Aşağıda yenə var, həm getdiyimiz istiqamətdə yolda var, həm də bizim getdiyimiz istiqamətdə var, həm də qarşı tərəfdən gələn istiqamətdə geriyə dönmə var. Yəni burada taksi sürücüləri falan da çox vaxt çox pis formada geriyə dönmə edirlər. Əsas diqqətli olmağımız lazım olan hissələr, yəni diqqətli olmağımızı tələb edən hissələr bu hissələrdir, geriyə dönmə hissələri. Yeni Bravo hipermarketin yanından dönürük, yol bizi sağa döndürür. Burada qarşı tərəfdən gələn avtomobillər bizə yol verməlidir, çünki onların sağ tərəfinə düşürük, yəni sağa buraxmalıdırlar. Adətən motonu görmürlər, yəni bizim əsas problemimiz onsuz da yolda görməmək məsələsidir, yəni motoları yolda görmürlər çox. Ən çox çətinliyimiz görməməzliyə görə olur. Yəni eyni qaydada yola çıxanlardan ehtiyatlı oluruq. Sağ tərəfə çox sıx sürmürük. Burada tıxac nadir hallarda olur, çox nadir hallarda. Qabaqdan sola dönmək üçün yenə də yer ayrılıb, ona görə sol zolağa ümumiyyətlə çıxmırıq. İstənilən halda orada maşın olacaq, bizi çaşdıracaq, sağa çıxmalı olacaq və s. və laxır. Yolun sağ hissəsi də gördüyünüz kimi nahamardır, ona görə elə sağ zolağın solu ilə hərəkət eləsə ən yaxşısı. 8 Noyabr prospektinə çıxandan sonra 8 Noyabr prospektində elə bir sıxıntılı yer yoxdur ümumiyyətlə. Ona görə böyük ehtimal ki, videonu artıq sonlandıracağım bu hissədə. Həzzasonov metrosu tərəfə düşə bilmirəm, təəssüf ki, vaxt probleminə görə, yəni çatdıra bilməyəcəm görüşə getdiyim üçün. Onu gələn dəfələrdə yenə də o hissələri, yəni Gəncə prospektidir, Məhəmməd Adı küçəsi, Həzzasonov metrosu tərəfləri, oraları ayrılıqda bir də çəkəcəm. Çünki orada çox belə problemli yerlər var, dairələrdir, geriyə dönmələrdir. Sonra yolun darısqal hissələri var, məsələn, kvadratlar deyilən ərazi var da, o ərazi biraz problemlər olur moto ilə gedəndə. Bakı şəhərinin demək olar ki 95% yollarını, yəni mən artıq əzbərləmişəm. Və salam, 8 Noyabr prospektinə çıxdıq. Yəni bu
burada bizim diqqətli olmalı olduğumuz məqamlar yalnız və yalnız 4 zolaq var. Sağ 2-ci zolaqdan hərəkət edirik. Diqqətli olmalı olduğumuz yer isə sadəcə olaraq soldan, sağdan, yəni avtomobillərin arxamızdan gələn avtomobillərin bizi kəsməməkləri, yəni sıxmamaqları və s. Yəni, başqa heç bir şey burada ehtiyac yoxdur. Yəni gözlərimiz daim güzgülərdə olur. İzləyirsiniz, baxırsınız ki, arxadan gələn necə sürətlə gəlir, hara dönmək istəyir, nə etmək istəyir, ona baxırsınız, diqqət edirsiniz və salam sürətinizi qoruyursunuz. 60-dan gedirsiniz şəhər içi, sürət 60 km saatdir, 70, 65-70 sürə bilərsiniz və salam, yəni başqa bir şeyə ehtiyac yoxdur burada xüsusi. Çünki bəzən avtomobillər burada çox böyük sürətlə hərəkət edirlər. Keçən dəfə mənə də başıma gəlmişdi, çox heyf ki, GoPro'nun şarjı bitmişdi, ona görə şarjı bitdiyi üçün də mən onu çəkə bilmədim, amma mülayim söhbətimiz oldu. Bir dənə cavan oğlan idi, Mercedes-lə belə çox pis formada məni sağdan gəldi, sıxıb sol tərəfə, 2 zolaq dəyişdi, sol zolağa keçdi. Mən getdim, çatdım ona yolda, dedim, bəs ürəyimi partlatdın, sən neyinirsən belə, yəni nə məsələdir filan, dedi, mən səni görmədim. Əslində arxamdan gəlirdi, yəni görməyə bilməzdi, amma biraz sıxlıq var idi. Sonra biraz söhbət elədiyi bir yarım dəqiqə, bir dəqiqə söhbət elədi. Özü də yəni üzrxaqlıq elədi. Mən belə mülayim yanaşdım ona, gülə-gülə yanaşdım. Dedim, bəs qardaş, yəni ürəyim partladı, az qala mənə yıxırdasaydın da, yəni ölürdüm az qala. Çox da belə yəni sürtüb keçməyə dəyməyə filan məsələsi olmadı. Sadəcə sıxdı məni. Ona görə biraz əvvəl əsəbləşdim, sonra amma yəni dedim ki, ehtiyac yoxdur da, yəni insandır, bəlkə də nəsə problem var. O da üzrxaqlıq elədi, dedi ki, bəs həqiqətən görmədim, dedi, çünki biraz tələsirdim deyə, sənin arxanda deyildim. Mənim də arxamda həqiqətən maşın var idi onda, yəni arxamdakı maşından sağ zolağa keçib, sonra təzədən sağdan ötmək eləyib, sol zolağa qayıtdı. Ona görə yəni çox da bir şey demədim ona, elə sağollaşdı, xoş, mülayim şəkildə çıxıb getdi. Bu qədər bəs eləyər, inşallah növbəti videolarda görüşənə deyək.